Mən Elvin Zaman bu meyxanamı böyük qardaşımız Oğur Quluya və eləcə də bu yolda əziyyət çəkən, əziyyətdə olan bütün qardaşlara həsr edirəm. Əvvəlcə firvet varam, yaxşılar üçün salam göndərirəm zindana, özünü tanıyan oğlana. Bu haqq yolunda əlbət çox oğlan çəkir əziyyət, bu yol tanışdır bizə. Mən də başlayım sözə, əsl söz icadı ilə, yaxşıların adı ilə. Böyük qardaşımız var, 21 il 4 divar, görməyib heç bir oğru, Səlifov Nadir oğru, adını tam daşıyıbdı, tərtəmiz yaşayıbdı. Qulu kimi tanınıb bizə, fitva veribdir düzə. İçərdə qardaşlara, dostlara, sirdaşlara, mehriban insanlara, tərtəmiz oğlanlara həmişə əl uzadıbdı, hər köməyinə çatıbdı. Böyük qardaşımızdı, ağrımaz başımızdı. Qulunun düzdür yolu, danılmaz oğrudur qulu. Adını danmayaq gərək, həmişə fəxirlə deyək. Bu yol çətindir çətin, qardaşların hörmətin, borcumuzdur saxlayaq, onlara bel bağlayaq. Bu oğru aləmində, qardaşların cəmində, Namiqin də öz adı, vardı tərtəmiz adı, onun da söhbətləri, bu yolda əziyyətləri danılmaz heç bir zaman, ağlımızdadır hər an. Yasamal İsqi Yunus var, eyləyirik iftixar, həmişə oğru Yunusla, yaradıb həmişə imkan, özünü tanıyan oğlana, əl tutub çox insana. Həyat macərasında, oğruların arasında, Sumqayıt Arif də var, çox çəkibdi dərd qubar, danılmazdı ad sanı, həmişə sağ olsun canı. Oğrunun bratvası, var bu yolda imzası, xeyli yaxşı oğlanın, heç əsirgəməz canın. Bu yolu təmiz gedənlər, hər sözü düz deyənlər, bratvalardan deyim, Ziyanın adını qeyd edim, o da öz növbəsində, Kriti türməsində, əzabda əziyyətdədir, neçə il zülmətdədir, Mingəçevir ünvanı, zonda keçir dövranı, özdəki ispisalni, avaradır terminalni, Eliş də var Gəncəli, ağıllı dərrakəli, içəridə əziyyət çəkir, onda da hörmət xətir, həmişə olubdu yüksək, olub yaxşıya dəstək. Adını deyim Farizin, bu yolda qoymuş izin, Ağdamlıdır Karinnoy, bratvadır Blatnoy, zondadır hal-hazırda, onu da görək bayırda. Hacı Qabullu etibar, bu cür qardaşımız var, ona da deyirlər qoca, adını tuturlar uca. Tam varağız qoydadır, Mirni Blatnoydadır, hər an ürəyimizdədir, bizim köməyimizdədir. Yazırıq yaddaşımıza, Mikayıl qardaşımıza, canımız qurban olsun, tək elə oğlan olsun. Onun tapılmaz təni, Göyçaydır məskəni. Bilir ki əksəriyyəti, asobunun vəziyyəti, mayıldadır birbaşa, can sağlığı qardaşa. Yaxşılarla zondadır, eyni bir kolondadır, çoxdur yaxşının sayı. Razindən Turqayı, danmaram heç vaxtı mən, yadından çıxartma sən, tərtəmiz oğlanları, şirləri, aslanları. Turqay da zülmətdədir, içəridə əziyyətdədir, vardı Sumqayıt miri, yaxşı qardaşım biri. 11-ci zona baxır, bütün apşak ona baxır. Ması Gəncəli də vardı, yaxın bratvalardı. Allah bu insanların, haqq deyən oğlanların, açıq eləsin qapısını, azad görək hamısını. Hələ qardaşlar da var, Volyada açıq aşkar, bu yolla yaşayırlar, təmiz qan daşıyırlar. Hamıya edirlər kömək, bir-bir adların deyək. Mahir var biləcərli, sadə sözü də kəsərli, bratvanın qardaşı, sir verənin sirdaşı. Mingəçevirdən Emin, səni də eləyirəm əmin, Mirni qardaşımızdır, bizim sirdaşımızdır, təmiz götür qoydadır, o da varağız qoydadır, çox hörmətli qaqaşdı, sədaqətli qaqaşdı. O da bratvadır kakras, xətrinə dəymək olmaz. Ağdamlı Elgizində düzgünlük var özündə. Haqq yolun izləyəndir, sözün düzünü deyəndir. Adını saxlayır təmiz, qardaşdır candan əziz. Bakınski Vaqa var, o da qazanıb etibar. Qardaşların qardaşı, heç vaxt ağrımaz başı. Onu da qardaş bilirlər, xətrini istəyirlər. Qorxusu olmaz şirin, Biləcəridən Samirin. Adını çəkməmək olmaz, tanımıram demək olmaz. Yaxındır qardaşlara, dostlara, sirdaşlara. Vaqif də var binəlidir, haqq yolunda irəlidir. Həmişə sözünü deyəndir, bratvalarla təndir. Sabunçudandır aris, qalmayıb heç vaxt aciz. Haqqa görə can verər, bratvasına qan verər. Unutmaq olmaz eləsin, Allah canını sağ eləsin. Yaraz Ruslan da vardı, qardaşdır, canavardır. Mərddir, cəsarətlidir, hər yerdə hörmətlidir. Var qara çöplü Tahir, onu da qəbul edib mir. Qoy olmasın dərd qəmi, onu sevir vor aləmi. Bratvalar bayırda, indi də hal-hazırda. Bu yolla ömr edirlər, haqq dalınca gedirlər. Bratvalar kalandır, kimsə harda qalandır. Yaxşıya fərqi yoxdur, zonda bratva çoxdur. İşi bitəcək zalimin, adını çəkmədim kimin. Üzürlü saysın məni, bratva çoxdur yəni. Qoy yaşasın bratva, sayı azalmasın əsla. Dağ kimi oğlanların, bu cür qəhrəmanların, dünyadan köçənlərə, bu yolla ölənlərə Allah rəhmət eyləsin, yerini cənnət eyləsin. Ölən hər bir oğrunun, bu da axırıdır mövzunun.